Mayın 26-da saat 13 radələrində Gəncə şəhəri ərazisində Günay Amanovanın bıçaqlanaraq öldürülməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. Gəncə şəhər prokurorluğundan verilən məlumata görə aparılmış araşdırmalarla müəyyən edilib ki, zərər çəkmişin keçmiş əri Qafar Amanov şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı bıçaqla Günay Amanovaya xəsarətlər yetirərək sonuncunu qəsdən öldürüb. Faktla bağlı Gəncə şəhər prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Qafar Amanov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir.